Müasir Azərbaycan dövlətinin qurucusu, görkəmli siyasi və dövlət xadimi Heydər Əliyevin anadan olmasının 100 illiyi münasibəti ilə Ağstafada Böyük Ömrün Səlnaməsi adlı tədbir keçirilib. Tədbirdə Ağstafa rayon icra hakimiyyəti başçısı və aparatın digər rəhbər işçiləri, hüquq mühafizə orqanlarının rəhbərləri, rayon idarə müəssisə və təşkilat rəhbərləri, ictimaiyyət nümayəndələri iştirak ediblər. Tədbir Heydər Əliyev mərkəzinin geniş salında dövlət himninin səslənməsi ilə başlayıb. Sonra Heydər Əliyevin həyat və fəaliyyətindən bəhs edən sənədli film nümayiş olunub. Tədbiri giriş sözü ilə açan rayon icra hakimiyyətinin başçısı Seymur Orucov Azərbaycan xalqının ümummilli liderin həyatı, zəngin və çoxşaxəli siyasi fəaliyyəti haqqında ətraflı danışaraq bildirib ki, dahi şəxsiyyətin müasir müstəqil Azərbaycan dövlətinin qurulmasında və inkişafında fədakar, misilsiz və əvəzsiz xidmətləri olub. Tədbirdə digər çıxış edən natiqlər də Ulu Öndərin fəaliyyətindən bəhs edərək qeyd ediblər ki, Heydər Əliyevin ölkəmizə rəhbərlik etdiyi illər xalqımızın nadir tarixi imkandan faydalanaraq böyük əziyyətlər bahasına öz müstəqilliyini əbədi və dönməz etdiyi talə yüklü mərhələ olmuşdur. Ulu Öndər Heydərəyev 93-cü ildə hakimiyyətə gəldikdən sonra Azərbaycan dövlət müstəqilliyi daha da möhkəmləndirildi. Dövlət müstəqilliyinin əbədi və dönməz olması üçün Ulu Öndər tərəfindən mühüm addımlar atıldı. Əlbəttə ki, bugün müstəqil Azərbaycanın müstəqil gəncliyi formalaşmışdır və çox şadıq ki, bugünkü gündə biz həmən qalib Azərbaycanın qalib gəncləri olaraq bugünləri dünyanın istənilən ölkələrində və yaxud da Azərbaycanın özündə çıxış eləyirik. Ulu Öndər Heydər Əliyev ideologiyasını hər zaman bizlər üçün qorunub saxlanılmalıdır və davam elətdirilməlidir. Əminliklə onu deyə bilərəm ki, bugünkü gündə Ulu Öndərin görmək istədiyi güclü Azərbaycanı biz şahid oluruq və görürük. Niyə? Çünki onun daha layiqli davamçısı möhtərəm cənab prezident İlham Əliyevin bu günləri apardığı istər daxili, istər xarici uğurlu siyasət bir də onu göstərir ki, Azərbaycan nəinki Qafqazda, dünyada artıq öz sözünü deyən ölkələr arasında tanınır. Əlbəttə, bu günlər bir gənc olaraq mən də çox sevinirəm və düşünürəm ki, bu günləri cənab prezidentin bütün sahələrdə göstərdiyi diqqət və qayğı ilə yanaşı Azərbaycan gənclərinə də daha çox diqqət yetirir. Aparılan kadr islahatlarında Azərbaycan gəncliyinə diqqət yetirilməsi, önəm verilməsi, onların mühüm posta yerləşməsi bir gənc olaraq məni həm ruhlandırır, həm sevindirir. Və bugünkü tədbirdə də Ulu Öndər Heydər Əliyevin həyat və yaradıcılığından bəhs olundu, o mövzulara daha çox toxunuldu. Tədbir yerli mədəniyyət işçilərinin ifasında ümummilli lider Heydər Əliyevə həsr edilmiş mahnı və şeirlərin səslənməsi ilə davam etdirilib. Elton Məmmədov, Şamran Əzişparalı, Rüfət Dağıyev, İntiraz, Ağstafa.